Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Brazilyalı Uçkat Dünya Çempiyonu Pele vəfat edib. Hatırladık ki, 1940-cı il təvəllüdlü Pele futbol üzrə yeganə 3-qat dünya çempionudur. O, Brazilya yığmasının heyətində 92 maç keçirib və 77 gol vurub. Əfsanəvi idmançı Beynəlxalq Futbol Federasiyasının versiyasına görə 20-ci əsrin ən yaxşı futbolcusu elan edilib.